Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Hökməli Qobu yolunda bax belə bir qəşəng səliqəli ev təqdim eləyəcəm sizlərə. İlk öncə onu da deyim ki, evimiz təmirsiz veriləcək, yəni kosmetika işləri görülməyəcək, bu qaydada veriləcək. Həyətə belə bir həyəti var gördüyünüz kimi. Buradan da yol daxil olur evimizə. Altında qarac nəzərdə tutulub, hündür kürsülüdür, qoşa daşdır, təməli, kəməri, hər bir şey qaydasındadır. 3 otaqlı evdir. Təmirsiz verilir, sənət kupçadır. Torpağın sənəti ilə satılır evimiz. İçəridə də bütün subaq işləri görülüb. Burada belə bir zal nəzərdə tutulub. Pəncərələr də genişdir, hamısı işıqlıdır. Burada mətbəxdir gördüyünüz kimi. Bura evimizin mətbəxidir. Bura hamam sanzel nəzərdə tutulub. Burada isə bax belə bir yataq otağı, burada bir yataq otağı da burada nəzərdə tutulub. Dediyim kimi torpağın sənəti ilə satılır. Torpağın sənəti çıxarışdır. Hökməli Qobu yolunda Siftafora Mircəlal marketə yaxındır. Marşrut düz qapısının ağzından keçir, yəni bir addımlığından keçir. Qiyməti isə sahibi 52 min deyir. İnşallah əlaqə saxlayın, yəni yerində də razılaşma olar.